Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində fərdi yaşayış evlərindən oğurluq etməkdə şübhəli bilinən rayon sakinləri Elzan Hüseynov, Röyal Həsənov və yetkinlik yaşına çatmayan rayon sakini saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, həmin şəxslər martın 9-da rayon ərazisindəki evlərin birindən bir ədəd televizor oğurlayıb. Aynanı açdım, aynadan girdim içəri, ev axtardım, sumkadan 200 manat pul götürdüm. Bir de televizor var idi, televizor götürdüm, aynadan da çıxdım. Maşınla getdik, düşürdüm onları, götürdüler, geldiler, sonra maşına koydular, çıxdıq, getdik. Sonra da pulu bölündü. Royal'da Rəşad'dan bir yerde girmiştik. Royal maşın sürdü, Rəşad'dan girmiştik. Girdik, pul, bir de televizor vardı, onu götürdük. Televizorda ve işin sahtı. Davam etdirilən istintaq əməliyyat tədbirləri ilə saxlanılan şəxslərin daha bir cinayət əməli aşkar edilib. Saxlanılan şəxslərin mart ayının 15-də Şəmkir rayon ərazisində yerləşən fərdi yaşayış evlərindən birinə qeyri-qanuni yolla daxil olaraq oradan bir ədəd 500 manat dəyərində televizor, 500 manat nağd pul və digər qızıl zinət əşyalarını oğurladığı məlum olmuşdur. Saxlanılan şəxslər maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir.